Xəbər verdiyimiz kimi, Bakıda Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyası keçiriləcək. Noyabr ayının 11-22 tarixlərində baş tutacaq beynəlxalq tədbirin keçirilməsi Bakının müxtəlif istiqamətlərində planlaşdırılıb. 11 və 12 noyabr qeyri iş günü elan olunacaq. Beləliklə, şənbə və bazar günü ilə birlikdə 9, 10, 11, 12 noyabr tarixlərində iş olmayacaq.